fürsət qapıları açıldısa, fürsət qapıları açıldısa, deyə ona arxasını çevirməməli. Onu ondan istifadə etməli. Həm məsələ üçün moizə məclisləri olsun, elm məclisləri olsun, nəsihət məclisləri olsun və yaxud da digər hər hansı bir, yəni insana xeyir qapısı açıldısa, Allah yolunda xərcləmək qapısı olsun, hər hansı bir xeyir qapısı. Əgər ondan o açılanda istifadə etmədisə, ondan sonra Allah qorusun, yəni müvəffəq, yəni olmaya bilər. Ona görə ayədə də onu bildirir ki, وَعَلَمُ أَنَّ اللَّهَ يَحُولُ بَيْنَ الْمَرْءِ وَقَلْبِ Bilin ki, Allah insanla qəlbi arasına girir. Yəni, insanla qəlbi arasına bir maniyə qoyur və ondan sonra insan qəlbinə sahib çıxa bilmir və istəsə də artıq onlar alınmır. Ona görə başqa ayda həmçin buyur, فَلَمَّ زَغُوا أَزَغَ اللَّهُ قُلُوبَهُ Ki, onlar özləri haqdan meyl etdilər, onda Allah da onların qəlbini, yəni haqdan döndər. Ona görə problem insanın özündədir ki, yəni birinci haqdan meyl edir. Haqdan meyl etdiyinə görə azmasına səbəb olur. Və yardım Allah Taala tərəfindən, amma addım isə bizim tərəfimizdə. Ona görə insan, yəni xeyir qapıları açıldısa, o xeyir qapılarına tələsməlidir. Hətta Musa peyğəmbər, Musa aleyhissalam Tur dağına gedəndə qövmündən əvvəl gedir. Tələsərək gedir. Və Allah Taala deyir ki, Mə əcələkə an qovmikə ya Musa. Deyir, səni qövmündən tələsdirən nə oldu? Tələsərək səni bura gətirən. Onlar arxada gəlirlər. Və Musa aleyhissalam deyir ki, Hum uləyi alə əsəri. Onlar deyir, arxamdadırlar. Və əciltu iləykə Rabbi litarda. Deyir, mən deyir, sənə tələsərək gəldim ki, sən razı qalasın. Deməli, insanın xeyir işlərə tələsməsi, ötüşməsi, yəni Allah Taalanın o insandan razı qalmasına səbəbdir. Amma nə vaxt ki, insan deyir, yubanırsa, gecikirsə və ondan sonra insana deyir, məhrumiyyət hasıl olur və istəsə də alınmır. İstəyir, bəlkə də istəyir insan ki, o işlərdə birincilərdən olsun, amma alınmır. Səbəb nədir? Səbəb, yəni xeyir qapılar açılanda insanın ondan istifadə etməməsi, dəyərləndirməməsidir.